Salam dostlar, Lisabondan salamlayırıq sizi və hal-hazırda biz ölkəmizin divası hal-hazırda olan və ümumiyyətlə ölkəmizin simması olan Aisel ilə birlikdəyik. Aisel, xoş gördük sizi. Çox sağ olun, sağ olun. Çox sağ olun gəldiyinizə görə, dəstəyinizə görə çox minnətdaram hamımıza. Çox sağ olun. Təşəkkür edirik, vaxt tapıb bizimlə görüşməyə razı oldunuz. Və burada isə əslində İnfa Azərbaycan və İnfa Türkiyədən dostlarımız, həmçinin İnfa Almaniyadan var. Odur ki, biz kimisə sualı varsa başlayaq. Bir-bir. Bir-bir sualları. Öncəliklə ben başarılar diliyorum bu yarı finalde. Şarkı açıklandığından beri benim ve birçok sayfa takipçisinin merak ettiği bir sual var. O da şey, zannediyorum 3 tane şarkı arasından seçilmişti, doğru hatırlıyorsam. Herkes bu Azerbaycan dilindeki şarkıyı merak ediyor. Bunu muhtemelen seslendirme şansınız yoktur ama yani en azından şey açısından hani yavaş, slow, balat bir şarkı mıydı? Etnik bir şarkı mıydı? Ya da başlığıyla alakalı birkaç ipucu gibi bir şey vermeniz lazım mı? Çünkü biz çok merak ediyoruz. Azerbaycan hiç hani katılmadı öz dilinde. Sadece hani küçük bir tiyo diyeyim. Əslində mahnı hazır, o qədər də hazır deyildi ki, mən sizə onu oxuya bilim. Amma nə ballad, nə də tez bir tərzdə idi. İki dənə janrın arasında, nəsə middle bir şey idi. İngilis dilini nəyə görə seçdi? Çünki auditoriyanı daha çox ingilis dilinlə, yəni ki, kəhç eləmək olur. Ona görə ingilis dilini seçdi. Amma mən Eurovision-dan qayıtdıqca çox böyük planlarım var və Azərbaycan dilində nəinki mahnılar, proyektlər eləyəcəm, böyük bir proyektlər eləyəcəm, klassik kompozitorların, klassik bəstəkarların əsərlərinə müraciət eləyəcəyik və çox maraqlı bir proyektlər eləyəcəyik. Ona görə yəni ki, biz Azərbaycan dilini yanda qoymamışıq. Bu, sırf bu proyekt üçün biz ingilis dilinə müraciət etdik. Peki, ileride bu şarkıyı bir single ya da bir albüm olaraq dinləmə şansımız olacaq mı? Bəlkə də eləyəcəyik, çünki bu barədə danışmışdım ondan əvvəl ki, bəlkə o iki mahnını da biz release eləyəcəyik. Çünki mahnıların üçü də bizimdir, ona görə bəlkə o iki mahnını da release eləyəcəyik. Mən sual verə bilərəm. Bildiyimiz kimi Azərbaycan caz ölkəsidir. Vaqif Mustafazadə, ümumiyyətlə Əzəm Mustafazadə kimi dünya məşhur caz ifaçılarımız var. Əzəm Mustafazadə bir müsahibəsində demişdi, caz mənim üçün caz Azərbaycandır. Bəs caz sizin üçün nədir? Caz mənim üçün çox önəmli bir, həyatımın çox önəmli bir hissəsidir. Çünki mən 6-cı sinifdən cazdan başladım məşğul olmaq. Əvvəl piano, caz piano ilə, sonra isə caz vokalla. Ən main bir janrlardan biridir mənim üçün. Klassikadan sonra, əslində mən klassik musiqiçiyəm, klassikadan sonra caz gedir mənim üçün. Onu demək istəyirəm ki, caz musiqiçilərin bazası çox böyük olur. Həm klassik, həm caz musiqiçilərin bazası böyük olur və ona görə də çox sevinirəm ki, bu janra müraciət elədim və education aldım bu janr üzrə. Bəlkə də davam eləyəcəm bundan sonra. Ona görə caz mənim üçün də əslində hər şey deməsəm də çox önəmli bir hissədir həyatımda. Təşəkkürlər. Ben sorayım. Merhaba Aisel, başarılar diliyorum. Benim sorum şöyle kısa bir soru. Diğer ülkelerin şarkıları hakkında ne düşünüyorsun? Burada sana en yakın temsilci kim oldu? Bu ildə əslində bu il çox favoritlərim var. Çünki çox gözəl mahnılar var bu il bizimlə. Avstriya favoritimdir. Yunanistan, Kipr, Belarus. Sonra indi yadımdan çıxır. Əslində Moldova əlbəttə. Çünki çox gözəl mahnılar var. Hamısı indi yadımda deyil, amma çox favoritlərim var bu ildən. Əsas da birinci semifinaldan çox favoritlərim var. İsrail həmçinin çox mahnılar yəni ki, çox fərqlidir, amma eyni zamanda çox maraqlıdırlar biri. Merhaba. Şimdi Azerbaycan her zaman finale çıktı biliyorsun. Hiçbir zaman elenmedi. Sende bunun bir baskısı oluşuyor mu acaba? Yani çıkmak zorundayım tarzı. Yani elineceğini tabii düşünmüyoruz ama yani öyle bir düşüncen var mı eğer ya olursa diye? Elbette. Pressure.
kimi bir şey var. Çünkü bu yıl biz Azerbaycan'ın 10 illiğini qeydeliri, bəli, Eurovision'da iştirakini. Ona göre elbette ki bu benim için çok büyük bir önemli yok, responsibility. Məsuliyyətdir bu. Çok büyük bir məsuliyyətdir, ona göre inşallah her şey yaxşı olacak. Ümid varam ki her şey çok pozitif. Şey peki, ilk izlediğiniz Eurovision hangisiydi? Yani eskiden ilk izlediğiniz Eurovision şarkı yarışması hangisiydi? İlk hangi 2008. İlk katıldığınız yılda. Evet. İlk katıldığımız yılda başladım bakmağa Eurovision. Çünkü ondan qabaq o kadar da fanı değildim bu kompozisyonun. Ama her yıl izleyirəm yani ki, maraqlıdır. Şey, Eurovision'da acaba hiç caz şarkı katıldı mı diye bir araştırma yaptınız mı? Hani ya da işte hangi tarzda şarkılar gitmiş? Öyle bir... Sırf caz yok ama caza yakın bir janrlar da var idi mahnılar. Hemçinin keçen ilki mahnı, Portugaliyanın mahnısı, o da biraz caza yakın bir janrlardan biridir. Mənim bir sualım var, 2008 bağlı olduğu için. Bildiğimiz gibi Elnur sizin dostunuzdur, Dəli. Diana Aceva sizin dostunuzdur. Düşünürdünüz mü ki bu iller siz təmsil edəcəksiniz? Misal üçün biz fan klub olarak, məsələn, oktyabr ayda seçimler olmamışdı, bir video hazırlamışdıq ki, kim biz Azərbaycan təmsil eləsin. Və sizin dadınız orada var idi, 4 nəfər arasından seçdiyimiz metifazlar arasından sizin dadınızı qeyd etmişdi. Və düşünürdük ki, siz onlardan biri ola bilərsiniz və siz oldunuz. Və siz necə düşünürdünüz? Sözün düzü düşünmürdüm. Niye? Çünkü ben en az uşaqlardan en az mən pop janrı yani ki önem verirdim. Daha çok caz üslubunda okuyurdum ve ona göre de düşünmürdüm. Ama çok sürpriz oldu benim için elbette ki. Belki intuitiv nəsə keçə bilərdi fikrimdən, amma yenə də gözlənilməz oldu. Bu mənim üçün çox gözlənilməz oldu. Kastinga girdim, yani ki kastingda ifa elədim və qayıtdım evə. Sözümüz yadımdan da çıxdı elə bir ki, bir ara bu casting barəsində hiç düşünmürdüm. Sonra amma bir ayın ərzində mənə zəng gəlib dedilər ki, məni seçdilər və əlbəttə ki, mən çox sevindim. Çox gurur duyuram əslində bu. Biz də xoşbəxtik ki, siz bizi təmsil edirsiniz. Çox sağ olun, sağ olun. Benim de bir sorum olacak, merhaba. Eurovision tarihinde en sevdiğiniz şarkı hangisiydi? Ümumiyyətlə bütün. Bütün. Ve Azerbaycan. Ve Azerbaycan ayrı olarak. Okay. Sözünün düzü Azərbaycanın bütün entriləri mənim çox xoşuma gəlir. Çünki mahnılar doğrudan da hamısı çox gözəl idi və çox successful idi bizim bütün çıxışlarımız. Keçən ilin mahnısı mənim çox yəni ki, təsir edici idi mənim üçün. Çünki çox touching və çox belə sensitive mahnı idi. Bir sevimli mahnılarımdan biridir. Ondan savayı bizim əlbəttə ki, bütün mahnılarımız... Ona görə demirəm ki, Azərbaycandır. Amma doğrudan da bütün mahnılar çox qəşəng idi. Və Sertab Erener'in mahnısı həmçinin çox ən yəni ki, cool mahnılardan biri idi Eurovision'da, ümumiyyətli Eurovision'ın istoriyasında. Və ondan savayı Lena Meyer. Almanya. O da, bəli, o da mənim favoritim. Bir de çox mahnılar var. İndi yəni ki, yada sala bilmirəm, amma doğrudan da mahnılar çox idi. Maraqlı mahnılar çox idi və sualınız var mı? En sondan. Var mı? Başka sorunuz? Merhaba, ben Ebru Infecamini'den. Şarkının bir kısmını canlı bize söyleyebilir misiniz? Evet, of course. Heaven knows we are made perfect, we are tailored by the stars. Once we set our mind, we become divine. Take my hand, it's time. I cross my heart. I tear out the firewalls. I cross my heart. I'm stronger than cannonballs. I'll never stop. Luna, moon, me up to the top. And I'll never stop. Luna, moon, me up to the top. Şey, peki şarkının en can alıcı, en sevdiğiniz bölümü neresi? Bu mahnı. Bu mahnı. Heaven knows we are. En yani ki uplifting momenti o. Bir de şeydi, bir kısmının anlamını sormuşlar. Luna Moon Me Up ne demek acaba? Luna Moon Me Up benim ismimle bir connection'ı var. Çünkü Aisel, Path of Moon. Yani ki...
Aynı biri sesidir. Aha, aynı biri sesidir. Ona göre hem Rus dilinde Luna, hem Portugal dilinde, İspan dilinde böyle Luna yani ki ay demektir. Ona göre sanırım yurumun böyle bir Game of Words elədi, benim adımla bağlı böyle. Aha, yani ki sırf connection var bu sözlerin benim adımla ve ben çok personal bir sözler yazmışım mahveye. Böyle çok geldim. Çok teşekkür ederim. Sağ olun, çok sağ olun. Çok sağ olun bizimle görüştüğünüze göre. Çok sağ olun, siz sağ olun ki geldiniz. Thanks for your support, really. I appreciate. Thank you for all. Son olarak Azerbaycanlı fanatlara ne demek istiyorsunuz? Azerbaycanlı fanatlara demek istiyorum ki çok sağ olsunlar desteklerine göre. Çünkü çok güzel bir vibes gönderirler. Yani ki çok... motivate oluram onların həm mesajlarından, həm videonu siz elədiniz. Yəni ki çox çox maraqlı gəldi, çox sevindim əslində onu görəndə. Çox sağ olsunlar dəstəklərinə görə, çox sağ olsunlar. Bizi izləsinlər. Dünya Azərbaycanlarından xahiş etmək istəyirəm ki, bizi support eləsinlər. Çünki yarım final gəlir, artıq 2 gün qalıb və hamıya uğurlar arzu eləmək istəyirəm. Hamıya yəni ki ən pozitiv emosiyalarımı bölüşmək istəyirəm. Sağ olun. Çox sağ olun. Biz